Salam dəyərli müəllimlər, bugün sizlər üçün natural ədədlər, natural ədədlərin oxunuşu, natural ədədlərin yuvarlaqlaşdırılması, mərtəbə, sinif anlayışı bu mövzuları izah edəcəm. Onu da qeyd etmək istəyirəm ki, bu dərs onlayn dərslərimizdən nümunə dərslərdən biridir. Yəni, onlayn dərsləri gedişatı ilə bağlı videodan dərsi izləməklə tanış ola bilərsiniz. Onlayn dərslərimizin biridir, olduğu kimi yükləmişik kanala. Deməli, onu da qeyd etmək istəyirəm ki, mənimlər artıq 22 sentyabrda olan qrupumuz başladı. Artıq biz qruplara müəyyən say məhdudiyyəti qoymuşuq ki, o məhdudiyyətdən kənara qruplara müdavim qəbul etmirik. Artıq 2 sentyabr qrupumuza qeydiyyat sona çatdı və dərslər başladı. Və çoxsaylı istəyirləri nəzərə alaraq, biz 22 sentyabr üçün də yeni sertifikasiya qrupunun yaratdıq və yeni sertifikasiya qrupu 22 sentyabrda başladı və qeydiyyat davam edir. Deməli, siz indidən 22 sentyabrda açılacaq sertifikasiya qrupuna qeydiyyatdan keçə bilərsiniz və qeydiyyatdan keçmək üçün aşağıda gördüyünüz nömrə ilə əlaqə, WhatsApp nömrəsinə əlaqə saxlayaraq qeydiyyatdan keçə bilərsiniz. Yəni, miqçilər də narahat olmasın, miqa hazırlaşan 2021-ci il MİQ imtihanında imtihan verən müdavimlər də narahat olmasın. Onlar üçün isə onlayn dərslərimiz oktyabr ayından artıq dərslərə start veriləcək. MİQ qrupları üçün də qeydiyyata artıq start verildi. WhatsApp qrupları formalaşdırılıb, qeydiyyat olunacaqsınız və həmin qruplara belə deyə, əlavə olunacaqsınız və dərslər başlayanda sizlərə məlumat veriləcək və siz də dərslərə qoşulmaqla hazırlaşa biləcəksiniz. Yəni, çox uzatmadan keçək videomuzun, yəni dərsimizin izahına. Mövzumuz natural ədədlər olacaq. Bugün sizlər üçün natural ədədlər haqqında danışacağım. Natural ədədlər, yuvarlaqlaşdırma, sinif, mərtəbə anlayışları haqqında sizlərə məlumat verəcəm. Deməli, ilk öncə natural ədədlər nədir? Onlar haqqında sizə natural ədədlər. Natural ədədlər əşyaları sayarkən işlətdiyimiz ədədlərə natural ədədlər deyilir. Yəni, əşyaları sayarkən işlətdiyimiz ədədlər natural ədədlərdir. Deyək ki, əşyaları saysan başlıcısı 1, 2, 3, 4 və s. Belə çıxır ki, natural ədədlərin ən kiçiyi 1-dir. Yəni, ən kiçik natural ədəd 1-dir. Ən kiçik natural ədədimiz 1-dir. Ən böyük natural ədədimiz yoxdur. Deməli, mənimlər, ən kiçik natural ədəd 1-dir. Ən böyük natural ədədimiz yoxdur. Yəni, natural ədədlər daxildir n çoxluğuna, n daxildir 1 və kiçik ədədimiz 1-dir natural ədəd kimi, böyük ədədimiz yoxdur. Sonra natural ədədlər bölünür mənimlər tək və cüt olmaqla iki hissəyə. Natural ədədlər tək və cüt olmaqla iki hissə ayrılır. Deməli, natural ədədlər bölünür tək və cüt olmaqla iki yerə. Tək olur, bir də cüt olur. Tək ədədlərimiz nədir? Cüt ədədlərimiz nədir? Bunu aydınlığa gətirək. İlk öncə cüt ədədlərdən başlayalım mənimlər. Cüt ədəd nədir? 2-yə qalıqsız bölünən ədədlərə cüt ədəd deyilir. Cüt ədəd deyilir. Deməli, 2-yə qalıqsız bölünən ədədlərə cüt ədəd deyilir. Və yaxud da ki, bunu belə də yaxda saxlaya bilərsiniz mənimlər. Sonu 0, 2, 4, 6, 8 ilə bitən ədədlərimiz də 2-yə, yəni ədədlər də cüt ədəddir, ya da 2-yə qalıqsız bölünür, cüt ədədlərdir. Yəni, bunu bu şəkildə də yadda saxlaya bilərsiniz. Hər ikisi doğru qaydadır. Yəni, siz ibtidai sinfi də keçəndə, dərsləri tədris edəndə sonu 0, 2, 4, 6, 8 də bitən ədədləri cüt ədədlər kimi veriblər.
Bu qaydanı deyim və 2-yə qalıqsız bölünədədləriniz də təbii ki, cüt ədədlərdir. Deməli, müəllimlər, tək ədədlərə baxaq. Tək ədədlər nədir? Tək ədədlərimiz, baxın müəllim, 2-yə böldükdə, qalıqda bir alınan ədədlər tək ədədlərdir. Tək ədədlərdir. Və yaxud da ki, bayaqçı qayda şəklində yazsanız, sonu 3, 5, 7, 9-la bitən ədədlər, bir də 1. Sonu 1, 3, 5, 7, 9-la bitən ədədlər. Bitən ədədlər tək ədədlərdir. Yəni, iddia sinifdə siz bununla qarşılaşa bilərsiniz. Amma bizə lazım olan məqamlardan da biri, 2-yə böldükdə qalıqda bir alınan ədədlərimiz tək ədədlərimiz adlanır. Aydın oldu. Bu oldu tək və cüt ədədlər haqqımızda olan məlumatlarımız. İndi müəllimlər, qəbulda tək ədədlər və cüt ədədlərlə bağlı qarşınızda hansı suallar çıxacaq imtihanınızda biz onlara aydınlıq gətirək. Deməli, ilk öncə baxırıq müəllimlər nəyə? Tək və cüt ədədlərlə bağlı sizə qarşınıza çıxa biləcək məqamlar. Bir dənə də qeyd edirəm müəllimlər. Ardıcıl tək ədədlər. Bax, yazıram. Ardıcıl tək ədədlər. Tək ədədlər. Ardıcıl tək ədədlər. Bir də buradan yazıram sizin için. Ardıcıl cüt ədədlər. Ədədlər. Ardıcıl tək ədədlər və ardıcıl cüt ədədləri yazırıq. Müəllimlər, ardıcıl tək ədədlər nədir? Ardıcıl cüt ədədlər nədir? Bunlar haqqında məlumat verək sizə. Siz bilirsiniz ki, məsələn, 1 tək ədəddir. Sonra 3, 5, 7. Yəni, bunlar ardıcıl şəkildə olan tək ədədlərimizdir. Yəni, fikir verin ki, ardıcıl tək ədədlərimiz 2-2 artır. Baxın, 2-2 artır. Yəni, ardıcıl tək ədədlərimiz 2-2 şəklində artır. Məsələn, 9 birinci ədədimizsə, növbəti 11 olacaq, 2-2 artacaq, növbəti olacaq 13. Yəni, ardıcıl tək ədədlərimiz 2-2 artır. Fikir versəniz, cüt ədədlərin də 2, 4, 6, 8. Yəni, görsün, bunlar da 2-2 artır. Yəni, 2, 4, 6, 8. Yəni, ardıcıl cüt ədədlərin də 2-2 artır, ardıcıl tək ədədlərin də 2-2 artır. Deməli, mənlər, ardıcıl tək ədədlərin düsturu deyəndə, formulası deyəndə narahat olmayın, mənlər. Yəni, mobil Şirinova. Deməli, mənlər, mən sizə sadədən mürəkkəbə doğru proqramınızı nə əhatə edirsə, hər biri haqqında məlumat verəcəm. Yəni, bunu siz bilsəniz də verəcəm, bilməsəniz də verəcəm. Çünki proqramı sıfırdan sizlər üçün, sıfırdan sadədən mürəkkəbə doğru hər birini tədris edəcəm. Yəni, qəbulunuza, sertifikasiya, hansı suallar düşəcək, hər birini sizlər üçün aydınlıq gətirəcəm. Bu olacaq çətin suallarda, asan suallarda. Yəni, sıfırdan biz pillə-pillə qalxacaq, bütün proqramı tədris edəcəm. Ona görə də narahat olmayın orada, çətin suallarda aydınlıq gətirəcək, asan suallarda aydınlıq gətirəcək. Bugünkü giriş mövzusudur və bunları mükəmməl şəkildə öyrənməliyik. Ardıcıl tək ədədlərimiz və ardıcıl cüt ədədlərimiz. İlk öncə mən yazıram cüt ədədlər üçün. Cüt ədədlər dedik, 2-yə qalıqsız bölünsün. Deməli, birinci cüt ədədim olacaq 2N. Növbəti ardıcıl cüt ədədim olacaq 2-2 artdığı üçün. 2N üstə gəl 2. Çünki ardıcıl cüt ədədlərim 2-2 artır. Növbəti olacaq 2N üstə gəlilsin 4. Yəni, müəllimlər, bunlar plus 2 sayda artacaq. Məsələn, 4 dənə desə, biri 2N-dir. Digər 2N üstə gəl 2. Növbəti 2N üstə gəl 4. Növbəti 2N üstə gəl 6 olacaq. Yəni, 2-2 artacaq. İndi gəlin, mən sizləsin tək ədədlərin
formulasını yazın. Arzıl tək ədədlərin formulu deyəndə biz nə başa düşürük müəllimlər? Baxın, dedik ki, tək ədəd nədir? 2-yə qalıqsız bölünəndə böləndə 2-yə böləndə qaldı 1 alın ədədlərimiz tək ədəddir. Deməli, bu cüt ədəddirsə və yaxud da belə öyrəndik ki, biz fikir versəniz ki, məsəl üçün ədədlərimiz bir cüt tək, bir cüt gəlir. Məsəl üçün 1-dirsə, sonra 2 gəlir. Ya 2-dən sonra 3 gəlir. Yəni cütdən sonra tək gəlir. Yəni hər cüt ədəddən sonra tək gəlir. Bunu məntiqlə danışdıqdan sonra bax cüt ədədim 2-dirsə, deməli 2-nin üstə 1 gəlsə tək olacaq. Növbəti olacaq 2-nin üstə gəlir 3, 2-2 artır. Növbəti olacaq 2-nin üstə gəlir 5 və s. minus 2 şəklində artmış olacaq. Bu oldu bizim ardıcıl cüt ədədlərin formulu, bu isə ardıcıl tək ədədlərin formulu. İndi müəllimlər, bunlar sizə harda lazım olacaq? Suallar nə tərzdə düşəcək? Hər birini aydınlığa gətirəcəm. İlk öncə riyazi yolun deyəcəm, sonra praktik yollarım deyəcəm ki, sizə hər iki yolla yadınızda qalsın. Deməli müəllimlər, bunları öyrəndik, indi biz bunların tətbiqinə keçək. Mən dediyim bunlar sizə harda lazım olacaq? Nəyə görə bunları yazdım? İndi sizlər üçün aydınlığa gətirəcəm. Deməli müəllimlər, sual verəcəyəm sizə. 3 ardıcıl tək ədədin cəmi 45 olarsa bu ədədlərin ən böyüyünü tapın. Ən böyüyünü tapın. Deməli, mən lövhəni 2 hissəyə ayıracağam. Sizlər üçün. Bura yazacağım praktik yol. Praktik yol. Yəni burada biz praktik yolla eləyəcəm sualı. Burada isə riyazi yolla eləyəcəm. Riyazi yol. Birinci riyazi yolla öyrənəcəyik. Sonra isə praktik yolla izah edəcəm bu sualı sizə. Gəlin baxalım əllər. Deyir ki, 3 ardıcıl tək ədədin cəmi 45 olarsa, bu ədədlərin ən böyüyünü tapın. Onda biz hansı addım atırıq? Məsələn, biz dedik ki, birinci tək ədədin olacaq 2-nin üstə gəl 2, üstəlik 2-nin üstə gəl 1 tək ədədin. Növbəti olacaq 2-nin üstə gəlinsin 2-2 artır 3, növbəti olacaq 2-nin üstə gəl 5. Yəni 3 dənə deyirsə, ardıcıl tək ədədlərin formulu bayaq nə dedim? 2-nin üstə gəl 1, 2-nin üstə gəl 3 və 2-nin üstə gəl 5. Bunların cəmini də mənə verib neçə? 45. Deməli, mən bunları cəmləyib 45-ə bərabər edəcəm. Bu olacaq mənimlər 2-2-2 olacaq 6-in üstə gəl 1 üstə gəl 3 üstə gəl 5 olacaq 9. Bərabərdir 45-ə. Buradan 6-in bərabərdir 45-dən 9-un çıxıram 36. N bərabərdir 36-nı 6-ya bölürəm 3-dü 6. Aydındır. Bu oldu 6. İndi müəllimlər gəlin baxaq nəyə? Bizə deyir ki, bu ədədlərdən böyüyünü tapın. Bu ədədlərdən böyüyü 2-nin üstə gəl 5-dir. Apar yerinə yaz. Baxın, artıq buranı silirəm. Yerinə yazsam N-in qiymətin 6-dır. 2-ni vuram 6-ya. 2-ni vur 6. 12 üstə gəl 1, 13 edəcək. Sonra 2-ni vuram 6-ya. 12 üstə gəl 3, 15 edəcək. 2-ni vuram 6-ya. 12 üstə gəl 5, olacaq 17. Ən böyüyünü soruşur, oldu 17. Bu birinci yolumuz. Və yaxud da ki, müəllimlər, indi siz bunu, bu riyazi yoldur, bu hər şey yazmalısınız. Başqa yolunu da həll edə bilərsiniz riyazi şəkildə. Birin N götürərsiniz, X götürürsünüz, təbii gələrsiniz, 2-2 də artıra bilərsiniz. Bu şəkildə də həll edə bilərsiniz. Bu heç öz yerində, amma bu riyazi yoldur ki, siz bilməlisiniz ki, bu formulasıdır. İndi gələk müəllimlər bu sualın praktik yoluna, bu sualları praktik şəkildə sizlər necə edəcəksiniz? Praktik yolu ondan ibarət ki, bu ədədi orta metodu ilə həll edəcəm. Ədədi orta metodu ilə. Metodu. İlk öncə ədədi orta metoduna gəlməmişdən öncə mən sizə deyim ki, bu ədədi orta nədir? Hardan gəlir? Onu biləndən sonra mən sizə bu metodu öyrənəcəm.
Biz fərz edək ki, ibtidai sinif uşaqlarıyıq. İlk dəfə sinifə daxil olmuşuz. Mənə aidiyyəti yoxdur. Sizin belə deyə stajınız var, müəllim işləyirsiniz. Mən sizi sırf elə bil ki, birinci məktəbə gələn uşaqlar kimi, üzr istəyirəm uşaqlar dediyimə görə, yəni elə qəbul edirəm. Çünki mən bilmirəm heç sizin hər biriniz nə bilirsiniz, hansı mövzunu bilirsiniz, o öz yerində. Bilməmiş kimi qəbul edirəm sizə. Düzdürmü? İndi deyəcəm. Hökmə, hökmə müəllimə. Hökmə müəllimə. O yolla eləmək düzdür. Razıyam, cavab çıxacaq. Amma orada riyazi səhvlər edirik biz. Cavab xatirinə misal işləməyək. Onun mahiyyətini dəyişirək. Mən onu o yolda deyəcəm sizə. Onu cavab tapma xatirinə həll edəcəyiz. Amma gəlin orada xüsusi şərt verəsiniz ki, orada x tək ədəddir, x cüt ədəddir. Deməli, yenə deyirəm, mən sizi sinifə daxil olan, elə ki, sentyabrın 15-idir, sinifə daxil olan ilk uşaqlar kimi təsəvvür edəcəm. Uşaqlar deyəndə üzüldü sayın, o mənanla düşünməyin. Yəni, heç nə bilmirmiş kimi. Sıfırdan başlayıb özümüz məsələləri quracaq, bütün tipləri başa salacaq ki, bütün, yəni riyaziyyatın pillə-pillə qalxmaq lazımdır ki, bizə aydın olsun. Ona görə də diqqətli olun, nə isə bilirsinizsə qoyursunuz kənara. Yenidən öyrənirik hər bir şeyi. Müəllimlər, mən bunu ədədi orta metodu ilə həll edəcəm. Ədədi orta metodu ilə həll edəcəm. Ədədi orta nədir? Bax, birinci ədədi ortanın tərifini yazıram sizə bilin, sonra asanlıqla həll edəlim. Ədədi orta verilmiş ədədlərin verilmiş ədədlərin cəminin verilmiş ədədlərin sayına nisbətidir. Sayına nisbətidir. Nisbət sözünün mənasında bilirsiniz ki, nisbət nə deməkdir? Nisbət bölmə deməkdir. İndi müəllimlər, biz burada hansı addımlar atırıq? Məsələn, hələ bu suala keçməmişdən öncə, mənə verirlər ki, deyən 2, məsələn, 8, 10, 14. Bu ədədlərin ədədi ortasını tapın. Onda neyəcəm bunların ədədi ortasını tapmaq üçün? Mən 2, 8, 10, 14-ü toplayacağım. Qaydamız nə idi? Verilmiş ədədlərin cəmini. Böləcəm verilmiş ədədlərin sayına. Yəni, neçədəndir? 1, 2, 3, 4. Böləcəm 4-ə. Bu deyəcək neçə? 24 34 34-ü də böləcəksiniz 4-ə. Bu olacaq sizin ədədi ortanız. Və yaxud da 17-ni kəsə böləcəksiniz 8.5. Deməli bu ədədin ortası oldu 8.5. Artıq biz ədədi ortanın nə olduğunu öyrəndik. Bu rahat. Bunu biləndən sonra mən sizə praktik yolu öyrədəcəm. Deməli müəllimlər, sizə belə bir sual verəndə 2 saniyə həll edəcəksiniz. Təbii ki, deyəcəksiniz ki, müəllim, bu sualı mən izah edirəm deyə sizin vaxtınız çox gedir. Amma öyrənəndən sonra 2 saniyəli sualdır. Deməli, müəllimlər, 2 saniyəli sual şəkildə həll edəcəksiniz. Bax, 3 dənə ardıcıl tək ədəddir, mən 3 dənə xətt çəkəcəm. Bax, 3 dənə xətt çəkəcəm. Praktik olun. Ədədi orta nə idi? Cəmini böləcəm sayına. Cəmini böləcəm sayına. Yəni, müəllimlər, 45-i böləcəm 3-ə. Düşəcək 15. Tam mərkəzinə yazacam 15. 15-dən soldakı cüt ədəd olacaq 13. Sağda, üzr istəyirəm, tək ədəd. 15-dən soldakı tək ədəd olacaq 13. 15-dən sağdakı tək ədəd olacaq 17. Bizdən nəyi soruşur? Ən böyüğünü soruşur. Ən böyüğü neçə oldu? 17. Aydın oldu. Yəni, praktik şəkildə həll etmiş olacaqsınız. Keçən indi müəllimlər, indi biz bunun tək sayda olanda həll etdik. Gəlin görə, cüt sayda olsa hansı məqamlar baş verəcək? Yəni, sayı cüt olsa, bu xəttlərin sayı cüt olsa. Buna da aid bir sual işləyək. Fərz edək ki, müəllimlər, 4 dənə ardıcıl tək ədədin cəmi olsun, məsəl üçün 80.
Bu ədədlərdən ən böyüğünü tapın. İlk öncə riyazi yolumuzu həll edəcəyik. Riyazi yolumuzu bilək. Bir də bu dəfə də başqa cür formasını həll edək. Müəllimə, siz dediyiniz kimi birini x götürürsünüz, x üstə gəlir ki, müəllimə, onda siz birini x götürürsə, burada x-ə şərt verirsiniz ki, x həmişə, həmişə tək ədəddir. Yəni x həmişə tək ədəddir. Şərtin verildikdən sonra razıyam. Birincisini götürürsünüz x, ikincisini götürürsünüz x üstə gəlir 2, tək ədədlər 2-2 artır. Üçüncüsünü götürəcəksiniz x üstə gəlir 4, dördüncüsünü götürəcəksiniz x üstə gəlir 6. Və bunların cəmini də bizə veriblər müəllimlər neçə? 80. Gəlin cəmləyək 4 dənə x üstə gəlir 2, 4, 6, 12-dir. Bərabərdir 80-ə. 4x bərabərdir 80-dən 12 çıxanda 68 edir. X də bərabərdir 17-yə. X oldu 17. Deməli bu 17-dir məndələr. Növbəti 19-dur. X-in yerinə yazsaq. Növbəti 21, növbəti isə 23-dür. Aydındır. Bu şəkildə də həll edə bilərsiniz. Amma x həmişə tək ədəddir şərti daxilində. Bunu bu şəkildə həll edə bilərsiniz. İndi mənimlər, praktik yolu necədir? Mənə deyir, 4 dənə ardıcıl tək ədədir. 4 dənə ardıcıl tək ədədi. Baxın. 4 dənə ardıcıl tək ədədi çəkirəm. Fərz edir ki, bunlar. Ədədi orta metoduna görə 80-i bölürəm 4-ə. 80-i 4-ə bölürəm 20 düşür. Baxın mənimlər, mərkəzi. Ədədi orta tam mərkəz deməkdir. Mərkəzi yazsınız. Bax, bunun mərkəzi nə haradır? Bax, buradır. Tam bax xəttlərin ortası. Bax burada 20-dir mərkəzdə. 20-dən soldakı tək ədədimiz 19. 19-dan soldakı tək ədədimiz olacaq 17. 20-dən sağdakı tək ədədim 21. Sağdakı tək ədədi olacaq 23. Məndən nəyi soruşurdu? Ədədlərdən ən böyüğünü soruşurdu. Ən böyüğü 23. Ən kiçiyi soruşsa olacaq 17. Aydındır. Eyni zamanda cüt ədədlər üçün də bu metodlar keçərlidir. Məsələn, desək ki, 3 dənə tək yox, bu dəfə cüt ədədi soruşsa. Bax, cüt ədədin cəmi deyək ki, bizə verib 60. Bu ədədlərdən deməli, mənimlər, 3 ardıcıl cüt ədədin cəmi 60 olarsa, bu ədədlərin ən böyüğünü tap. Bir də biz nə edirik? Həm riyazi yol edirik, həm praktik yol. Əgər indi şərt verə bilərəm mən. X burada həmişə cüt ədəddir. Cüt ədəddir. Şərti verəndən sonra razıyam. Yazacağıq birinci ədədim nə olacaq? X. Növbəti cüt ədədləri 2-2 artdığı üçün olacaq X üstə gəl 2. Növbəti ədədim 2-2 artdığı üçün x üstə gəlir 4. Çünki cüt ədədlər də 2-2 artır. Bayaq qeyd etdim. Bunların cəmi bizə neçə veriblər? Məlumlər 60 veriblər. Tərəf-tərəfə toplasam, yəni tərəf-tərəfə toplasam deyə də bunları toplayıram. Çünki bu ədədlərin cəmini verib. 3x üstə gəlsin 6 olacaq 60. 3x bərabərdir 60-dan 6 çıxanda 54. X bərabərdir 54 isə bölsək 18 olacaq. Mən də bizdən ən böyüğünü soruşur. Bax, X-in yerinə bax, burada X olacaq 18. Növbəti olacaq 18 üstə 2 gəlində 20. Növbəti olacaq 22. Bu oldu belə. Eyni ilə cüt ədədlər üçün də bu praktik yol doğrudur. Yəni, ədəd orta metodu. 60-ı bölürük 3-ə. 63-ə böləndən isə düşür 20. Tam mərkəzə yazılır 20. Çünki 3 dənə xəttin mərkəzi ilə xəttin öz üzərindir. 20-dən soldakı cüt ədədim 18, sağdakı cüt ədədim 22. Ən böyüğünü soruşur 22. Aydındır. Eyni zamanda sayı tək cüt də olsa, məsələn burada 4 dənə də olsa, əsas məsələ bu 4-ü öyrənməkdir. Bax, bunu 4 dənə desə, 4 ardıcıl cüt ədəd desə, məsələn, götürək ki, neçə olsun? Elə 60 ola bilər də əksinə, 4 dənə cüt ədədində cəmi 60 ola bilərdi. Yenə indi 60 nə hesablayaq? Bu dəfə məndə sizə 4 dənə dediyi üçün
Bak 4 tane dediği için. 3 tane dedim C budur. 4'üncü de artıran x dereceli 6. 4 tane olsa C'li 60'a beraber ile. Mesela o da 4x üstte gelinsin. 12 60'dır. 4x olacak 48. X olacak 12. 48'i 4'e böldüm 12. Apar yerine yaz. Bu 12 olacak. Bu 14 olacak. Bu 16 olacak. Bu da 18 olacak. En büyük 18. İndi mənimle. Esas mesele neye göre mən o sayıları artıram. Siz orada dikkatli olmalısınız ki o züt olanda hara düşür. Orta, ədədə orta. Baxın. Züt ədədin ədədə ortası tam mərkəzi var. Bura düşür. Mərkəz. Və mənə deyir 60'ı bölən 4'ə düşür 15. Mərkəz 15. 15'dən soldakı züt ədəd 14. Soldakı züt ədəd 12. Sağdakı züt ədəd necə edir? 16, sonra 18. Ən böyüyü 18. Ən kiçiyi soruşsa 12. Yəni artı züt ədədlərimiz və tək ədədlərimiz haqqında bu qədər. Yəni bunları siz bilməlisiniz. Və imtihanda qarşınıza çıxa biləcək. Sonra keçəməlidirlər sadə və mürəkkəb ədədlərimizə. Əməl-məllər, natural ədədlərimiz, natural ədədlər bölünür iki hissəyə, sadə ədədlər və mürəkkəb ədədlər. Sadə ədədlər, mürəkkəb ədədlər. Nədir bu sadə ədəd? Nədir bu mürəkkəb ədəd? Bunlar haqqında biraz məlumat əldə edək. Deyək ki, müəllimlər, sadə ədədlər nədir? Yadda saxlayın. Sadə ədəd yalnız vahidə və özünə bölünən ədəd. Özünə bölünən ədəd sadə ədəddir. Yalnız vahidə və özünə bölünən ədəd sadə ədəddir. Mənlə yalnız sözün mütləq işlərdir. Vahidə və özünə bölünən ədəd sadə olmaya bilər. Bax, sizə belə bir suallar verəcəklər. Aşağıdakılardan hansılar doğrudur? Və yaxud da hansı variant doğrudur? Yazsaq. Hazır mülahizə doğdu. Mülahizə tipli suallar verəcəklər. Siz özünüz oradan seçməlisiniz cavablar. Və yaxud da deyəcəklər, aşağıdakılardan neçəsi doğrudur, neçəsi yanlışdır. Siz vahidə və özünə bölünən ədəd sadə ədəddir anlayışını yadınızda saxlayacaqsınız. Sizə elə verəcəklər. Çaşdırmaq üçün verəcəklər. Məsələn, yalnız sözün verməyəcəklər. Vahidə və özünə bölünən ədəd sadə ədəddir. Sizin də beyninizdə qalacaq ki, hə, vahidə və özünə bölünən ədəd sadə ədəddir. Amma yalnız sözün unutmuşsa onu səhv edəcəksiniz. Mürəkkəb ədəddə vahidə və özünə bölünür də. Yalnız sözü mütləq qeyd edin. Yalnız vahidə və özünə bölünür. Sadə ədəddir. Məsəl üçün mənimlə 2. Ən kiçik sadə ədədimiz 2-dir. Bax, bunu qeyd edək. Sizin üçün. Ən kiçik. Sadə ədəd 2-dir. Bax, bunu məsələlərdə qarşınıza çıxacaq. 2 yeganə züt ədəddir ki, sadədir. 2 yeganə züt ədəddir ki, sadədir. Bunu da özünüz üçün qeyd edin. Deməli, müəllimlər, sual oluna bilər ki, ay müəllim, natural ədədlərimiz 1-dən başlayır. Sadə ədəd 2-dirsə, 1 nədir? Yadda saxlayın. Qeyd. Bax, bura bir qeyd yazıram. Sizin qeyd yazacağım bura. Bax, bunu unutmayın. Bax, bu da mülahizə tipli sual kimi sizin qarşınıza çıxacaq. Deməli, qeydimiz nədən ibarətdir? Sadə ədədlər. 1. Bax, 1. Nə sadə, nə də mürəkkəb ədəddir.
Bir, nə sadə ədəddir, nə də mürəkkəb ədəddir. Bunu qeyd edin. Yəni, özü üstündə yadda saxlayın. Yenə də mülahizə tipli suallar qarşınıza çıxacaq bu tipli suallar. Bir, nə sadə ədəddir, nə də mürəkkəb ədəddir. Ən kiçik sadə ədədimiz 2-dir. 2 yeganə cüt ədəddir ki, sadədir. Gələk mürəkkəb ədədlərimizə. Mürəkkəb ədədlər nədir, müəllimlər? Mürəkkəb ədədlərin tərifi. 2-dən artıq böləni olan ədədlər 2-dən artıq böləni olan ədədlər nədir? Mürəkkəb ədədlərdir. İkidən artıq böləni olan ədədlər oldu mürəkkəb ədədlər. Aydın oldu mu? Siz bunları bilirsiniz ki, 2-dən artıq böləni olan ədədlərimiz mürəkkəb ədədlərimizdir. Nə demək istəyir müəllimlər sizə? Suallar verə bilərlər. Bax, müdavimlərin qarışdığı məqamlar hansılardır? Məsələn, yadlarında saxlayırlar ki, belə bir qayda sizə verir, yazacaq ki, aşağıdakılardan neçəsi doğrudur, hansı doğrudur? Deyəcək ki, bütün tək ədədlər sadədir. Bütün tək ədədlər sadədir deyil, belə anlayış yoxdur. Yəni, o tamamilə səhv, yanlış bir fikirdir. Yəni, onu seçməyəcəksiniz. Doğru deyəndə seçməyəcəksiniz. Amma yanlış deyəndə, onu seçəcəksiniz. Məndən 2-dən artıq bölən olan ədədlər. Məsələn, mən götürən 4-dür. 4-ün bölənlərinin sayına baxaq. Bax, 4 1-ə bölünür. 4 4-ə bölünür, 2-yə bölünür. Bir də özünə bölünür. Gördünüz, 2-dən artıq böləni olur. Deməli, nədir? Mürəkkəbdir. Gələn 9-a baxaq. Bir təki də göstərim ki, sizə o demək deyil ki, tək də mürəkkəb ola bilər. Baxın məndə. 9 1-ə bölünür. 9 3-ə bölünür. 9 9-a bölünür. 2-dən artıq böləni var, 1 3 9. Deməli, nədir? Mürəkkəb ədəddir. Məsələn, sadə ədədə baxaq, içini qeyd etdim. Sadə ədəd 3, məsəl üçün 5, məsəl üçün 7. Baxın mənimlər. 2, 1-ə bölünür və 2-yə bölünür. Gördün, yalnız vahidə və özünə bölünən ədəd. Məsəl üçün 3, 1-ə bölünür və özünə bölünür. 5, 1-ə bölünür və özünə bölünür. 7, 1-ə bölünür və özünə bölünür. Deməli, bunlar nədir? Sadə ədəd. Artıq biz sadə və mürəkkəb ədədlər anlayışını öyrəndik. Bunlar da öz yerində. İndi gələk natural ədədlərin oxunuşuna. Natural ədədlərin oxunuşuna. Ondan əlavə sizə rəqəmlər haqqında məlumat verin. Sonra natural ədədlər haqqında da məlumat verin. Bildiyimiz kimi ədədlərimiz rəqəmlərin köməkliyi ilə yaranır. Rəqəmlərimiz hansılardır? Baxın, rəqəmlər. Rəqəmlərimiz 0. 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9. Bunlar bizim rəqəmlərimizdir. Bu rəqəmlərin köməkliyinə bunlar sadəcə simvollar deyilir. Bu simvolların köməkliyinə biz ədədləri yaradırıq. Baxın mənimlər, ən çox qarışdıracağınız məqam 2 və yaxud bunlar. Bunlar həm ədəddir, həm də rəqəmdir. Səbəb nədir mənimlər? Buna nəyə görə həm ədəddir, həm rəqəmdir? Tərifdə mənə demir ki, yalnız 2 dənə ədədin birləşməsindən, 2 dənə rəqəmin birləşməsindən ədəd alınır. Belə bir anlayış yoxdur. Mənə nə deyir tərifdə? Deyir ki, ədədlərimiz rəqəmlərin köməkliyi ilə yaranır. Mən 1 dənə rəqəmdən istifadə edib 4 ədədini düzəltmək istəyirəm. Yəni, suallarda sizi çaşdıracaq məqamlar olur. Bunu da irəliləyən dərslərimizdə həmin beyninizdə qalan məqamları aradan qaldırmaq üçün sizə deyəcəm ki, bu tərzi sualları necə həll edəcəksiniz. Bu öz yerində. Deməli, rəqəmləri biz də bildik. Artı biz natural ədədləri düzəldə bilərik. Deməli, mənimlər, natural ədədlərin oxunuşu. Natural ədədlərin oxunuşu. Natural ədədlərin oxunuşu. Sizə belə bir ədəd veriblər, mənimlər. Deyir ki, 6, 7, 5, 4, 8,
3, məsəl üçün 4, 9, 6, 1, 2, 5. Belə bir ədəd verib, yazır ki, aşağıdakı variantlardan hansında bu ədədin oxunuşu verilib. Aşağıdakı variantların hansında bu ədədlərin oxunuşu verilib. Yadda saxlayın, ədədi oxumaq üçün, sağdan sola doğru, ərəb əlifbası kimi, sağdan sola doğru 3-3 ayrılıq. Bu olur, olduğu kimi oxunur. Olduğu kimi. Sonra müəllimlər, 3-3 ayıran olur minlik. Və ya da min. Min yazın. Sonra gəlir müəllimlər 3-3 ayırıq. Milyon. Milyon. Sonra 3-3 ayıran olur milyard. Milyard. İndi oxuşa baxın. Yapışdırın. Bax. 675 milyard. 483 milyon. 496 min. 125. Deməli, 675 milyard. Mərtəbələr yazdı. İndi sözləri yapışdırın rəqəmlərin üzərinə. 675 milyard. 483 milyon. 496 min. 125. Əsas məqamlar sizi harda çaşdırırlar müəllimlər? Buradakı rəqəmləri sıfırlarla əvəz edəndə. Sıfırlarla olanda görək başımıza nə gələcək. Eyni qaydada. Əgər hansı mərtəbənin rəqəmləri sıfırlarla işlənilsə, həmin mərtəbənin adını seçməliyik. İndi gəlin baxalım müəllimlər. Deyək ki, burada bax burada bu rəqəmləri yerinə yazıblar 0, 0, 0. Gəlin oxuyaq. 675 milyard. Bu mərtəbənin adını çəkməyəcəm, çünki sıfırlardan ibarət. Bax, 675 milyard 496.125. İndi gəlin deyək ki, bunları sıfırlaşdırıblar. Bax, bunları sıfır eləyək. 0, 0, 0. Yenə də o mərtəbənin adını çəkməyəcəm. 675 milyard 125. Yəni, bu da oldu sizin üçün natural ədədlərin oxunuşu. Aydın oldu. Bu da getdi. Yəni, natural ədədlərin oxunuşunu da biz artıq öyrəndik. İndi gələk müəllimlər. Mərtəbə sinif anlayışına. Mərtəbə və sinif anlayışlarına biz aydınlıq gətirək. Məsələn, suallar veriləcək sizə necə? Məsələn, bayaqçı oxunuşda verdiyimiz kimi deyəcək ki, ədədində bir dənə də yazaq 6, 5, 1. Aha. Deməli, ədədində milyardlıqlar, milyard lar sinifinin rəqəmləri hasili təkliklər sinifinin rəqəmləri cəmində neçə dəfə çoxdur. Deməli, ilk öncə müəllimlər bu ədədi verir. Ədədində milyardlıqlar sinifinin rəqəmləri hasili təkliklər sinifinin rəqəmləri cəmindən neçə dəfə çoxdur. İlk öncə biz burada sinifləri aydınlaşdırmalıyıq. Yəni, sinifləri bilməliyik ki, bu suallara biz cavab tapa bilək. Yazıram ədədi olduğu kimi bura. 655 milyard, 342 milyon, 125 min, 411 ədədini yazdım. Yenə də müəllimlər
Sağdan sola doğru. Sağdan sola doğru. Üçü sayırra. Bu olur təkliklər sinifi. Sonra olur minliklər. Sonra olur milyardlıqlar, milyonluqlar sinifi. Milyonluqlar sinifi. Sonra olur milyardlıq. Milyard. Milyardlıqlar sinifi. Baxın mənimlər. Onda görün biz bu tərzi sualları necə həll edəcəyik. Bizə nə deyir? Ədədin milyardlıqlar sinifinin rəqəmləri hansıdır? Milyardlıqlar sinifi nədir? Baba budur. Bunun rəqəmləri nədir? 6, 5, 1. Hasil deyəndə vurursunuz. 6-nı 5-ə, vurursunuz 1-ə. Olur neçə? 30. 6 vur 5 vur 1 oldu 30. Təkliklər sinifinə baxaq. Təkliklər sinifinin rəqəmləri cəmindən. Təkliklər sinifinin rəqəmləri cəmi 4, üstəgəl 1, üstəgəl 1-dir. Yəni 6. Müəllimlər, bu 30-dur, bu da 6-dır. Bu bundan neçə dəfə çoxdur? Yəni 30-u bölürsünüz 6-ya düşür 5 dəfə. Deməli 5 dəfə çoxdur. Yəni sualları sizə bu şəkildə verəcəklər. Ola bilsin ki mənimlər deyəcəklər ki, məsələn tək milyonluq, 100 milyonluq. Baxın, indi ona da aydınlıq gətirim sizə ki, o da beyninizdə qaranlıq qalan məqamlar olmasın. Baxın mənimlər, tək milyonluq deyəndə, bax milyonluqlar sinfi budur. Bak, bu tək milyonludur, bu 10 milyonludur, bu 100 milyonludur. Bak, tək milyon, 10 milyon, 100 milyon. Tək milyar, 10 milyar, 100 milyar. Sinif özü de bölünür. Bakın benden, burada bak. Tək millik, 10 millik, 100 millik mertebesi. Bu da təklik, onluk, 103 mertebesi. Yani sinifler özü de mertebelere bölünür. Görürsünüz, məsəlçün, tək milyon, 10 milyon, 100 milyon. Mertebeler önce mertebanın başında biz aydınlık yaptık. Aydın oldu. Bak sinif anlayışında sinifleri 3-3 ayrımdan sonra bu şekilde halledirsiniz. Olabilirsiniz rəqəmlər. Diğerler için mesela təkliklər sinifinin rəqəmləri cəmi. Mesela milyonluqlar sinifinin rəqəmləri hasilinden ne kadar çoxdur. Yani bu sualları artık siz bu mertebe sinif anlayışını bilərindən sonra gerisi toplama çıxmadır. Yəni biz buna da aydınlığı gətirdik. İndi müəllimlər keçək mərtəbə anlayışına. Mərtəbə anlayışını necə həll edirsiniz? Mərtəbələri təyin etmək, öyrənək. Deyək ki, belə bir ədədimizdir. Gəlin mərtəbələrini təyin edək. Bax. Təklik. Onluq. Yüzlük, bak təklik, onluq, yüzlük, minlik, minlik, 10 minlik, 100 minlik, 100 minlik. Sonra milyon, bu olacak 10 milyon, bu olacak 100 milyon. Veyahut da bir tane ədəd artırsaydım bura, bu da olacaqdı milyard. Milyard. Aydındır? Yəni, təklik 10 milyon, 100 milyon, milyon, 10 milyon, 100 milyon, 100 min, milyon, 10 milyon, 100 milyon, milyard. Veyahut da bu şey bundan sonra gələcək 10 milyard da, 10 milyardlıq mərtəbəsi, sonra 100 milyardlıq. Yəni sonra keçəcək digərinə. Ya bunu da milyard kimi götürə bilərsiniz. O da artır. Sizə elə bundan artıq lazım deyil. Yəni bunları siz bilməlisiniz mərtəbə anlayışlarını. Deməli müəllimlər, biz mərtəbə anlayışını da biləndən sonra suallar bizə əsas sən ibtidai sinif müəllimlərinin qarşıladığı məqamlara gələk. Gəlirik mərtəbə. Mərtəbə vahidi anlayışı, bir də mərtəbə qiyməti anlayışı. Mərtəbə qiyməti, nə? Mərtəbə vahidi, mərtəbə qiyməti.
Biz indi bunların fərqini öyrəndik, bu tipli sualları həll etməyi öyrəndik. Mənlə yadda saxlayın. İndi biz burada nəyə diqqət edəcəyik? Bunlara aydınlıq gətirək. Mərtəbə vahidi nədir? Mərtəbə qiyməti nədir? Yetərincə sizlərə bu tipli suallarla bağlı, yəni mövzularla bağlı suallar düşür. Qeyd edin müəllimlər. Mərtəbə vahidi deyək ki, bizə suallar necə düşəcək? 5, 4, 6, 5, 3, 2, 1. Belə bir ədəd verilib. Yəni, ədədi oxumaq istəsəniz, bayaq öyrəndi 5.465.321 ədədini verir. Yazır ki, ədədində, gəlin bunun birini də 5 edək. Ədədində 5 rəqəminin mərtəbə vahidlərinin cəmini tapın. Mən sizə bunun praktik yolunu öyrədəcəm. Praktik şəkildə tapacaqsınız. Məllər, vahid deyəndə nə başa düşürük? Vahid deyəndə bir başa düşürük. Bax, beyninizə yatırsam, vahid nədir? Vahid deyəndə bir başa düşürəm. İndi gəlin baxalım məllər, bu ədədi yazıram. 5.465.351 ədədini. Mənə deyir ki, 5 rəqəminin mərtəbə vahidlərinin cəmini tapın. Məllər, cəmini tapın deyəndə mərtəbə vahidlərinin, onda bax, 5 vahid deyəndə nə başa düşürük? Vahid deyəndə 1 başa düşürük. 5-lərin yerinə 1 yazıram. 5-lərin yerinə 1 yazıram. Qalanları sıfırlaşdırıram. Bu da olur sizin cavabınız. Yəni, bax diqqətli olun. 5-lərin yerinə 1 yazıram. Qalanları sıfırlaşdırıram. Yəni, bunda bizim mərtəbə vahidlərinin cəmini tapın deyəndə 5-lərin yerinə 1 yazıram, qalanları 0 edirəm. İndi müəllimlər, eyni sualı bizdən belə soruşa bilər. Mərtəbə qiyməti şəklində 5.465.351 ədədində 5 rəqəminin mərtəbə qiymətinin cəmini tapın. 5 rəqəmin mərtəbə qiymətlərinin cəmini tapın. Mərtəbə qiymətlərinin cəmini tapın. İndi mən də yenə eyni ədədi yazıram. 351 ədədidir. İndi biz buradan, yəni diqqətli olun mənlər, yəni bunun praktik yollarını öyrənəcəm ki, rahat tapasınız. 5 rəqəminin mərtəbə qiymətini deyəndə məlumlər, 5-i qiymət deyəndə olduğu kimi saxlayırsınız. 5-ləri olduğu kimi saxlayırsınız. Digərlərini yerinə 0 yazıram. Bax, 2 saniyə bu sualın cavabını tapa biləcəksiniz. Mən artıq öyrədmirəm ki, bu təşrih onluqdur. 10 üstə gəlirsin, təşrih onluq 103 min, üstə gəl 1000. Sən təşrih onluq 103 minlik, 10 minlik, 100 minlik, milyon. Milyon üstə gəlirsin, 10 min üstə gəlirsin, 10. Bu sizin üçün çətin olacaq. Həm də imtihanda vaxta qənaət etmək lazımdır. Vahid deyəndə, vahid sözün mənası nədir? 1-dir. Soruşulanın yerinə 1 yaz, qalanları sıfırlaşdır. Qiymət deyəndə, qiymətdə belə yadda saxlayın ki, qiyməti özün yadda saxlayın. Qiymət deyəndə 5 rəqəm deyil, 5-ləri saxlayın, qalanların sıfırlaşdırın geçsin. Bu da sizin üçün həmin ədədin cəmi. Aydındır. Növbəti tip sualımıza keçək müəllimlər. Təşkilə müəllimlər belə bir sual verə bilər. İndi ona da aydınlıq gətirək. Mərtəbə vahidini silməyelim gələk. Ev yox, yazarıq. Deməli müəllimlər, mərtəbə vahid getdi gələk. Mərtəbə qiyməti bayaq sildim, yenə yazdım. Sual belə düşə bilər. Yazacaqlar.
6, 8, 4, 5, 2, 1. Birinci bunu biraz buradan yazdım ki siz orada fərqləndirmək üçün buradan yer ayırın. Məsələyi buradan yazdım ki burada sizin için başa sala bilim. Deyəcək ki mənimlər. Ədədində 8 rəqəminin mərtəbə qiyməti ilə mərtəbə vahidinin fərqini tapın. İlk öncə mən 8 rəqəminin mərtəbə vahid qiymətini tapmalıyam, bir də mərtəbə vahidini tapıb, sonra fərqlərini tapmalıyam. Deməli, müəllimlər, ilk öncə biz nə edirik? Diqqətlə qulaq asaq. Bax, bu ədədi veriblər bizə. 7, 6, 4, 8, 4, 2, 1. Artıq oxunuşu öyrətdim də sizə. 7.648.421. Eyni ədədi burada yazıram. Çünki ayrı-ayrı da yazıram ki, siz tam şəkildə öyrənə biləsiniz. İlk öncə mərtəbə qiymətini təyin edək. 8 rəqəmi soruşmur. 8 rəqəmin mərtəbə qiymətini deyəndə 8-i olduğu kimi saxla, qalanlarını sıfırlaşdır. Olacaq 8-in. Artıq 8-dən əvvəlki mərtəbələr sıfırlar sayılmır da. Onun mənası yoxdur. Ədəd sıfırına başlaya bilməz. Yəni, baxın, 8-i olduğu kimi saxladım, digərləri sıfırlaşdırdım. Oldu 8-min. Deməli, bunun mərtəbə qiyməti oldu 8-min. Yazıram 8-min. Çıxılsın. İndi mərtəbə vahidlərinin, 8-in mərtəbə vahidi deyəndə, müəllimlər, baxın, 8-in vahid deyəndə nə başa düşürük? 1. Qalanları sıfırlaşdır. Olacaq nə? 1000. Deməli, mərtəbə qiyməti oldu 1000. Mərtəbə üstəyən vahidi 1000, mərtəbə qiyməti isə 8000 olur. Və bunun fərqini bizdən soruşur, olacaq 7000. Aydın oldu, mərtəbə qiyməti, mərtəbə vahidi haqqında məlumatlarımız bizim bunlar olacaq. İndi mənimlər bir dənə də başqa bir tip sual verə bilərlər. O suala aydınlığı gətirim sizlər üçün. Deməli, sualımız belə ola bilər ki, bir dənə ədəd versinlər. 7, 6, 5, 4, 3. Ədədində 103-lər mərtəbəsinin deyək ki, neçə vahidi var? 103-lər mərtəbəsinin bax, ədədində 103-lər mərtəbəsinin 103-lər mərtəbəsinin neçə vahidi var? Ədədində 103-lər mərtəbəsinin neçə vahidi var? Yəni, müəllimlər, ilk öncə yadda saxlayaq. Bu tam fərqli sualdır. Bax, sizi çalışdıracaqlar, neçə vahidi var anlayışı? Neçə vahidi var? Bax, əsas məsələ buradadır. Sizin çalışdıracağınız məqamları mən qeyd edirəm. Yazıram ədədi olduğu kimi. Yüzlüklər mərtəbəsinin neçə vahidlərində yüzlüklər mərtəbəsini tapıram. Bax, təklik, onluq, yüzlük mərtəbə budur. Neçə vahidi varsa həmin mərtəbədə duran ədədin özünü götürürük. Bax, neçə vahidi varsa yüzlüklər mərtəbəsini demir. Təklik, onluq, yüzlük. Neçə vahidi var deyirsə, həmin mərtəbədə duran ədədin özünü biz götürürük. Aydın oldu müəllimlər. Bu da oldu bu tip sualımız. Mərtəbə, sinif anlayışı, mərtəbə vahidləri, mərtəbə qiymətlərinin bir-birindən fərqini tapmağın biz qaydasını öyrəndik. Aydın oldu, bu da bizim dərsimiz. Yəni, bununla bağlı, mərtəbə, sinif anlayışla bağlı dərsimiz. Bunlar da fərqini öyrəndik. Nədir mərtəbə vahidini tapanda, neyinirik mərtəbə qiymətini tapanda,
ne edirik? Bunlara da sizler için aydınlık getirdik. Bəli, bəli. Hansı? Şəhla məlumə. Yəni neçə vahidi varsa, yəni 5 vahidi var. Yəni bu ədədimiz idi. Səhv etmiş. İndi ədəd yadında qalmadı. Deyək ki 2 ədəd olsun. Bax mənimlər. Yüzlüklər təklik onluq yüzlük. Yüzlüklər mərtəbəsində neçə vahidi varsa, həmin ədədin özünü göstərsin. Yəni 5 vahidi var. Yəni 5 vahidi var. Hələ. İndi gəlin məndən natural ədədlərin oxunuşu getdik. Mərtəbə sinif anlayışı öyrəndik. Yuvarlaqlaşdırmanı da öyrənək. Yuvarlaqlaşdırma bölməsində öyrənək. Demək, natural ədədlərin yuvarlaqlaşdırılması. Söz o qədər uzundur ki, yanıltmaq kimidir. Yuvarlaqlaşdırılması. Deməli, natural ədədin yuvarlaqlaşdırmasına baxırıq. Mən nə deyim? Natural ədədin yuvarlaqlaşdırmasının 2 dənə qaydanı bilmək kifayətdir. Bir də ki, mərtəbələri fərqləndirmək. Artıq biz mərtəbə anlayışını öyrəndiyimizə görə natural ədədlərin qaydasını, yuvarlaqlaşmanın qaydasını öyrənəndən sonra natural ədədlər rahatlığıyla biz yuvarlaqlaşdıra biləcəyik. Gəlin baxaq. Görək natural ədədləri necə yuvarlaqlaşdırırlar. Bəli. Hökmə müəllimə, bax o suallar sizin qəbulunuzda və yaxud da sertifikasiyanızda sizə qarşınıza çıxa bilər. Çünki siz bildiyiniz kimi orta məktəbdə mərtəbə vahidi sinifi bu şəkildə sualları siz tədris edirsiniz və onlarla da bağlı suallar qarşınıza çıxa bilər. Deməli, əndə natural ədədlərin yuvarlaqlaşdırılması 2 dənə qaydası var. Mən sizin üçün buradan bir dənə xətt çəkəcəm. 2 hissəyə bölünürəm. 2 dənə qaydası var. 2 hissəyə bölünürəm və qaydalar yazıram. Birinci qayda. Qayda 1. Əgər verilmiş mərtəbədən sonra 1, 2, 3, 4 gələrsə, 1, 2, 3, 4 gələrsə, onda ədədimiz olduğu kimi qalacaq. Digərləri sıfıra çevriləcək. Narahat olmayın. Qaydanı indi mən sizə izah edəcəm. Bu qaydamızdır bizim. Dedik ki, əgər nə demiş mərtəbədən sonra 1, 2, 3, 4 rəqəmləri gələrsə, onda ədədimiz olduğu kimi qalacaq, digərləri sıfıra çevirəcək. İndi mən də qayda içində yazım, hər birinə aydınlıq gətirəcəm sizlər üçün. Qayda 2. Görək, qayda 2-də bizdən nə soruş? Deməli, qayda 2-də bizə veriləcək mövzular necə olacaq, müəllimlər? Bu oldu qayda 2. Əgər verilmiş mərtəbədən sonra dedik 1, 2, 3, 4 gələrsə, onda ədədimiz olduğu kimi qalacaq, digərləri sıfıra çevriləcək. Qayda 2-də isə əgər verilmiş mərtəbədən və yaxud da soruşulan da qeyd edə bilərsiniz.
soruşulan mertəbədən sonra 5, 6, 7, 8 və 9 gələrsə onda ədədimiz bir vahid artacaq. Digərləri sıfıra çevriləcək. İndi gələm əmrlə bu qaydanın tətbiqinə görə bu qayda bizə nə demək istəyir? Bu qayda biz nəyi bilməliyik? Onlara aydınlıq gətirir. Deyək ki, müəllimlər bir dənə ədəd yazıq. Məsələn yazıram. 7, 5, 6, 8, 4, 3, 2. Ədədini minliklərə qədər yuvarlaqlaşdırın. Çox gözəl yuvarlaqlaşdırın deyir, yuvarlaqlaşdırın. Sualımız budur. Ədədi minliklərə qədər yuvarlaqlaşdırın. Deməli, ilk öncə müəllimlər, biz nəyi bilməliyik? Minliklərə qədər dediyinə görə, mən minlikləri tapmağı bacarmalıyam. Gəlin tapaq. 7, 5, 6, 8, 4, 3, 2 ədədidir. Yəni, indi ədədə oxunuşun öyrəndiyi də 7.568.432 ədədidir. Bu ədədə minliklər mərtəbəsini tapaq. Gəlin tapaq. Təklik, onluq, 103, minlik. Minliklərə qədər dediyinə görə, bax, xəttimi çəkinəm. Bir dənə xətt çəkirəm, sizin üçün daha rahat olsun. Bax, burada bir dənə xətt çəkirəm. Minliklərə qədər deyil, axı müəllimlər. Buradan bir dənə xətt çəkirəm. Deməli, baxıram, üzr istəyirəm, minliklərə qədər dediyinə görə buradan çəkirəm. Təklik, onluq, yüzlük, minliklərə qədər. Minliklərə qədər. Bax, xəttdən sağa baxıram. Sağda 4 gəlmir müəllimlər. Nə demişdik? 4 gələrsə... Ədəd olduğu kimi qalacaq. Yəni, bu ədəd olduğu kimi qalacaq. Yəni, 7, 5, 6, 8 xəttdən soldakı isə olduğu kimi qalacaq. Digərlərini yerinə 0 yazacaq. Bax, bunların da yerinə 0 yazacaq. Deməli, bu oldu bu ədədin yuvarlaqlaşdırılması. Minliklərə qədər yuvarlaqlaşdırılması. Aydın oldu. Yəni, sadə bir şeydir. 10 minliklərə qədər birdən deyər yuvarlaqlaşdırır. Minliklər deməz, məsəl üçün mənlər yazar 10 minliklərə qədər. Qoyun yazan buranı. 10 minliklərə qədər. 10 minliklərə qədər yuvarlaqlaşdırın. Onda məlumlər, eyni ədədin, biz nəyi təyin etməliyik? 10 minlik mərtəbəsini təyin etməliyik. Amma burada bir dənə şərt var ki, biz kiçik ədəd yazın, 5 yazın, 3 yazın məsəlisin bura. Bax, bu ədədi yox, bunu yazıram. 8-in yerini 3 yazıram ki, birinci qaydamıza uyğun gəlsin. Bax, mən də təklik, onluq, yüzlük, minlik, 10 minlik. 10 minlik deyir, xəttimi çək. Əgər xəttdən sağdakı ilk ədədə baxın mənlər. Xəttdən sağdakı ilk ədəd. Üçdürsə, xəttdən soldakı isə, bax, 756 oldu kimi qalacaq. Digərlərinin yerinə 0 yazın, bax. 1, 2, 3, 4. Bu oldu sizin 10 minliklərə qədər yuvarlaqlaşdırmanız. Gələk mənlər, qaydanın sual işləyək. Deməli, 8, 6, 5, 4, 4 yazmayaq, 6, 5, 7, 2. Ədədini minliklərə qədər və qədər yuvarlaqlaşdırın. Minliklərə qədər yuvarlaqlaşdırın deyir, yuvarlaqlaşdıraq. Gəlin baxaq. 8 milyon, ədədimizi yazaq. 8 milyon, 656 min, 572 ədədidir.
Millişlərə qədər dediyinə görə mən millişlər mərtəbəsini təyin etməliyəm. Təklik, onluq, yüzlük, minlik qədər dediyinə görə xəttim çəkirəm. Mənlər baxın, xəttdən sağa baxıram. Xəttdən sağda nə var? 5 var. Dedi ki, 5, 6, 7, 8, 9-dan hər hansı birini görürsünüzsə, ədədin bir vahid artacaq. Yəni, xəttdən soldakı isə bir vahid artacaq. Bu olacaq 8657, 6 bir vahid artdı. Qalanın yerinə də 0 yazacaqsınız. Bax, 0, 0, 0. Bu da oldu sizinlə ədədinizin minliklər mərtəbəsinə qədər yuvarlaqlaşdırması. Eyni qayda 10 minliklərdə desə, 100 minliklərdə desə, artıq bu şəkildə siz həll etmiş olacaqsınız. Cavablarımız da gəlir artıq. Deməli, bu oldu bizim yuvarlaqlaşdırmamız. Təbii ki, yuvarlaqlaşdırma ilə bağlı sizlərin qarşınıza bir neçə növ sual tipi çıxa bilər. Mən indi sizlər üçün onların hər birinin praktik yollarını və riyazi yollarını tətbiq edəcəm. Mənlər, bir də ki, yuvarlaqlaşdırma ilə bağlı belə bir suallarımız var. Deməli, ilk öncə baxaq mənlər, natural ədədlərin yuvarlaqlaşdırması. Bəli, görünür. Sadəcə əsər siz yazdığınız indi görünür. Aha. Əsər kimdirsə, mənim və sizin yazdığınız indi görünür. Aha. Gəlin baxaq mənlər, digərlərinə baxaq, digər suallarımıza baxaq. Görək, digər suallarımız necə olacaq. Deyək ki, sizə belə bir suallar verəcəklər. Yüzlüklər mərtəbəsinə qədər nə qədər yuvarlaqlaşdırdıqda beş min altı yüz alınan ən böyük ədədlə ən kiçik ədədi cəmini tapın. Hansı cavab verin sualıma, hansı düzdür? Nəyin hansı düzdür müəllimə? Sualınız yazın, sual yazmamısınız. Əsər müəllimə adı əsər yazılıb, bilmirəm. Orada nəyi düzdür? Bir dənə zəhmət olmasa deyin, nəyi soruşursunuz? Düzdür yazmışsınız. Hansı düzdür? Zəhmət olmasa deyin, nəyi düzdür soruşursunuz? Aha, Samirə müəllimə, buyurun, nəyin düz olduğunu, nəyin səhv olduğunu deyin, bilmədim, hansı sual soruşursunuz?
Aha, cavab gəlmədi. Yazarsınız, mən baxarım. Görün nəyə deyirsiniz, çünki mən başa düşmədim. Aha. Yüzüklər dedikdə olacaq, yoxsa baxaq görək. Siz nədə də baxın. Siz vermişsiniz ki, bu sualı hələ saxlayaq görək müəllimə sual nədir? Yazmışsınız ki, 456 784 6. Yuvarlaq dedikdə olacaq. Yüzüklərə qədər yuvarlaqdır yəni. Təklik onluq yüzüklərə qədər. Təklik onluq yüzüklərə qədər deyir mənim də. Bax, təklik onluq yüzüklərə qədər. Bax, 4-dür. Xəttdən sağda 4-sə 4 5 6 7 8 olduğu kimi qalacaq, digərlər sıfırlaşacaq. Düzgün versiya budur. Yedi, səkiz. Birinci versiya düzdür. Yox, altıdan dördə vermişsiniz müəllimə. Samirə müəllimə. Yox, o anlayış tamamilə yanlış bir fikirdir. Bax, diqqətli olun müəllimə, onu mən sizə aydınlıq gətirim. Vermişsiniz deyək ki, orada elə bir anlayış yoxdur müəllimə. Diqqətli olun. Altı. Mən o ədədi bir də köçürdüm. Sizin beyninizdə qaranlıq məqam qalmasın. 7, 8, 46. Aha. Yaxın yazdım, gələrdə deyil o. Deyir ki, baxın mənimlə, bunu yüzlüklərə qədər yuvarlaşın. Təklik, onluq, yüzlük. Xətti çəkirəm. Baxın mənimlə, xətti çəkirəm. Diqqətli baxın. Xətti çəkirəm. Xətdən sağda ilk nəyi görsənsə, nəyi görsənsə, bax, onu yuvarlaqlaşdırmasın. Xətdən sağda 4-ü görmüşsən, ədədin olduğu kimi qalacaq. Digərlərinin yerinə 0 yazın. Vəsə. Xəttdən digərlərinə baxın. İlk ədədə baxın. Sağdakına. Vəsə. Sağdakı 4-dürsə ədəd artmayacaq. Yəni ondan ona bir vahid verin. Ondan ona bir vahid verin. Elə bir anlayış yox. Aydın oldu. Samirə müəllimə. Aydın oldu. Yəni 4-5-ə çevrilmir orada. Sadəcə ilk mərtəbədən sonrakı ilk rəqəmə bax. İlk rəqəm 4-dürsə 4 artırmır. 4 artırmır. Olduğu kimi qalıb digərləri sıfırlaşır. Aydın oldu. Bu da sizin belə sualınız. Deməli, yüzlüklər mərtəbəsinə qədər. Yüzlüklər mərtəbəsinə qədər yuvarlaqlaşdırdıqda 5600 alınan ən böyük ədədlə ən kiçik ədədin cəmini tapın. Birinci riyazi yolunu deyəcəm. 2 yolu ayıracağım. Riyazi yol. Məni tanıyan müdavimlər bilir ki, mən praktik yollara birazdan deyəcəm. Praktik yollara haram yollar deyirəm. Haram yollar. Birinci praktik yollara deyəcəm, sonra haram yollarına deyəcəm. Yəni yox, üzr istəyirəm. Birinci riyazi yoluna deyəcəm, sonra haram yollarına praktik tez cavaba getmək. Deməli, ilk öncə məndə riyazi yoldan nəyi tapırıq? Yüzlüklərə qədər yuvarlaqlaşdıqda 5600 alınan ən böyük ədədlə ən kiçik ədədin cəmin deyəndə onda nə edirik məllimlər? Diqqətlə baxaq, riyazi yolu nədir? Ən böyük deyəndə, yəni haram yol praktik yolda, bunu qeyd edin ki, praktik yol. Çünki birazdan işlədəcəm o terminlərdən xəbərdarınız olsun. Məndə ən böyük və ən kiçik. Ən böyük deyəndə verilmiş ədədin üzərinə 5600, əgər 103-dürsə, üzərinə 49 əlavə edin. Ən böyük deyəndə üzərinə 49 əlavə edin. Plus 49. Ən kiçik deyəndə 50 çıxırsınız. Gəl mənimlə. Belə çıxır ki, mən 5600-ün üzərinə 49 əlavə edəcəm. Olacaq 5649. 5649. Ən kiçik 50-dirsə, 5600-dən 50-sini çıxıram. Olur 5550. 5550. Mənə də deyir ki, bu ədədlərin cəmini tap. Yəni, 5649-un üzərinə 5550-ni gəlirik. 9, 9, 1, 1-də ki, 11.
Yəni 11199 elədi. Gördünüz? Cavabımız oldu 11199. Baxın mənimlə. İndi gələk harab yolumuza. Yəni praktik yolumuza. Əgər yüzlüklər mərtəbəsinə qədər yuvarlar bulaşdırdıqda 5600 alınan ən böyük ədədlə ən kiçik ədədin cəmi soruşsa verilmiş ədədi 5600-ü vur 2-yə çıx 1-in. Və hətta ki, belə də çıxa bilərsən, problem deyil. Mürtəcə ehtiyac yoxdur. Ədədi vur 2-yə 1-in çıx. Bərabər olacaq. Görək nə başımıza gələcək. 5600-ü 1-ə vursaq, olacaq neçə? 11200. 11200 lirənə 1 çıxanda 11199 qalacaq. Eyni cavab aldınız. Gördünüz. Onda nə edirik biz? Dedik ki, ən böyük ədədlə ən kiçik ədədin cəmi soruşsa, verilmiş ədədi 2-yə vur, 1-in çıx. Cavabımız olacaq 11199. Aydın oldu mənimlər? Birdən burada, deyək ki, mənimlər belə bir şey olsun. Üçüncü sıfır olsun. Ola bilər də. Yüzlüklərə qədər yox, yazar minliklərə qədər. Minliklərə qədər. Gəlin buna da aydınlığa gətirək. Minliklər mərtəbəsinə qədər yuvarlaqlaşdır. İndi mənimlər eyni şeyi yazırıq bura. Deməli, mənimlər yadda saxlayır. Ən böyük deyəndə, bax, ən böyük deyəndə üzərinə 49 gəldi. Üzərinə 49 gəldi. Düzdür mənimlər. Amma sıfırlar artdıqca bizə 9-ların sayını artıracaq. Bax, 49 gəlirdi. Bir dənə sıfır artdı, bir dənə 9 artacaq. Yəni, üzərinə 499 gələcək. Ən kiçiyi də mənimlər 50 çıxmırdı, 103-lərə qədər. Bir dənə sıfır artdısa, mən də buradan bir dənə sıfır artıram. Ən kiçiyi də tapanda 1000-lərə qədər deyəndə 500 çıxacaq. 103-lərə qədər 499. Bunda necə yadda saxlayırsınız mənimlə? Sıfırların birin, sıfırlar artdırca burada 9-ların sayı artır. Sıfırlar artdırca burada isə sıfırların sayı artır. İndi mənimlər ən böyük dediyinə görə 56000-in üzərinə buradan yazın da sizsiniz. Bunu silək. 56000-in üzərinə 49 gəlirlər, 499 gəlirlər olur. 56499. Bu bir. Sonra 56000-dən çıxıram 500-ü olur 50. 5500. Axırda cəmləyirəm. 55500-ün də üzərinə 56499 gəlsəm 9 9 9 1 11. 11000 belə deyək 111999. İndi haram yolumuza baxaq. 56000-i vur 2-yə, çıx 1-in. Vurub 2-yə çıxanda 1-in olacaq 200. 1-in çıxanda 11000, neçə edir? 56000 2-yə vursa 112000 edir də. 112000. Birin çıxanda olacaq 111999. Aydındır. Ən kiçiyi tapanda mənimlər 50 çıxırsınız. Ən böyüyünü tapanda 49 gəlsin, amma sıfırlar artdıqca 9-ların sayını artırırsınız. Sonra mənimlər ən kiçiyi yəndə 500 çıxırsınız. Yəni sıfırların sayını artırırsınız orada. Məsələn, 10000 desə, burada 9-un 1-in artacaqsınız, burada 1 sıfır artacaqsınız. Mənimlə deyək ki, 560 olsa. Ən böyük deyəndə üzərinə, bax, ən böyük deyəndə üzərinə 4 gələcəksiniz. Ən kiçik deyəndə yenidə eyni qaydada. Eyni qaydada proses davam edəcək. Məsələn, deyirsiniz ki, 560 olsa, mənimlə, bu sual aidiyyatı yoxdur, bu sualı da silək. 560 eləyək. Bax, 560 olsa, deyək ki, verib bizə 560. Ən böyük olsa,
En böyük olsa. Bir de en kiçik. En böyük o demek ki bu 56 olduğu için kalır. En böyük 4'ü gələ bilərəm. Onda 4'ü gəlir. Sonra məndə en kiçik deyəndə 55, yəni həmin ədəddə 500. Üzərinə dökəsi 550. Sonra yenə də bunun cəmini tapanda eləcək 9 1 11 1119. Aram yolda 560'ı vur 2'ye, sıx 1'i. Bu da eləcə 1119. Aydındır. İndi müəllimlər suallar sizə necə veriləcək? Onu da aydınlığa gətirək. Başqa bir sual verəcəklər. Deyək ki, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda bayaqçı sal eləyək. 5600 alınan ən böyük ədədlə ən kiçik ədədin fərqini tapın. İki yol. Riyazi və haram. Yəni praktik yol. Gəlin baxalım mənimlər. İlk öncə bayaqçı kimi. Dedik ki, ən böyüyünü tap deyəndə, ən böyük tap deyəndə. Neyəcəm? Üzərinə 49 gələcəm. Ən kiçik tap deyəndə, 103 dediyinə görə 50-sini çıxacam. Bayaqçı sual yazacam ki, bayaqçı beyninizdə otursun deyə. Eyni sualın fərqini soruşanda necə edirlər? Bax, 5600-ün üzərinə 49 gəlirəm. Bu olur 5649. Bu oldu ən böyük. Ən kiçiyi də 5600-dən çıxıram neçəsin? 50-sin. 5500 edir. Sonra mənimlər 5649-dan çıxıram 5500-ünü. Çünki fərqdən soruşur. Fərq çıxmaq deməkdən. Olur 9. Sonra 5500 elədi. 5649 50-sini çıxanda 5500 elədi. Sonra 4 5649 5550 edir. 5550 5550 deyirəm axı, nəsə 50 çıxanda 5550 edir. 5550 edir. 14'ten de 5 çıxandı 9. Olur 99. 50 çıxandı 5550'dir. Bu da ki 5550 çıxırsız. Olur 49. İndi baxırıq mənimlər nəyə. Gördünüz 99 aldınız bunu. Fərqin çıxandı 99. Bizə deyir ki, indi haram yoluna gələk. Yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 5600 alınan ən böyük ədədlə ən kiçik ədədi fərqini tapın. Onda ne edir mənimlər? Fərqini tapın deyəndə 5600 ədədinə baxıram. Yanında neçə dənə sıfır var? 2 dənə. Sıfırların sayı qədər 9-ları yan-yana yazıram. Olur neçə? 99. Bu da sizin için növbəti praktik yol. Bax, 5600 demir. Sıfırların sayı qədər 9-ları yan-yana yazıram. Olur neçə? 99. Aydındır. Bu da oldu sizin için. Yuvarlaqlaşdırdıqda 5600 alınan ən böyük ədədlə ən kiçik ədədin fərqinin tapılması qaydası. Aydındır. Fərqinə aid də sualı işlədik. Fərqini də bu şəkildə həll edirik. Cəmi demir, fərqindirsə bu şəkildə tapırsınız.
Deməli, yenə də deyirəm, fərqin deyəndə həmişə 9 olacaq. Bəli. Həmişə 9 olacaq. Əla. Yəni, bu gün ilk dərsimiz idi, tapşırıqsız. Yəni, bundan da biz dərsimizi yekunlaşdırdıq. İndi gəlin sizə tapşırıqları verək. Tapşırıqlarımız müəllimlər nələr olacaq? Əlləzovun kitabından. Əlləzovun kitabından. Deməli, Əlləzovdan açırsınız. Tapşırıqlarınız, ev tapşırıqlarınız olacaq müəllimlər. Mərtəbə sinif anlayışı Əlləzovdan. Mərtəbə sinif. Səhifə 56. Səhifə 56. Bu belə. Sonra müəllimlər işləyəcəksiniz Mehemin kitabından. Biz məndə biraz kitab. Mehemin kitabından işləyəcəksiniz. Paralel olaraq gedəcəyik. Mehemin kitabından siz işləyəcəksiniz. Səhifə 5-də. Səhifə 5-də. Birinci sualdan neçənci suala qədər əldən deyəcəm sizə. İşləyəcəksiniz 21-ci suala qədər. Birinci sualdan 21-ci suala qədər. Birdən 21-ə qədər. Yəni, birdən 21-i işləyəcəksiniz zaten. Birdən 21-ə qədər hamısı işləyəcəksiniz. Yəni, belə deyək, rahatlıqla yazmaq səhifə 6-ya çıxın. Səhifə 5 və səhifə 6. Səhifə 6. 5 və 6 yazıram, bura bilin. 5 və 6. Sonra müəllimlər növbəti tapşırığımız olacaq. Talıbovun kitabından. Talıbov. Kitablarını yəqin ki, üzərini göstərəcəm. Mehmin kitabıdır. Budur. Talıbov budur. Qaydalar bunlardır. Bunlar. Bir də ki, işləyəcəksiniz. Hələ ki, bu bir-iki mövzu keçəndən sonra bu mövzularda sadəcə privə edirin. Kitabı bunları işləyəcəksiniz. Bir də öz suallarını işləyəcəksiniz. Öz yerində. Talıbovdan müəllimlər. Talıbovdan işləyəcəksiniz. Keçdiyimiz mövzuları. Yalnız mən sizin için yazım bura. İşləyəcəksiniz səhifə. Talıbovdan səhifə. Səhifə 6 və Talıbovdan səhifə. Səhifə 6-da natural ədədlərin natural ədədlərdir. Natural ədədlər. Bir də ki, müəllimlər, səhifə 13-də yuvarlaqlaşdırma. Deməli, bunlar sizin ev tapşırıqlarınız olacaq. İndi bunun şəklini çəkəcəm, sizə qrupa göndərəcəm və siz ev tapşırığını həll edəcəksiniz. Yaxşı oldu müəllimlər. Yəni 56-dan neçəsə, Əlləzovdan müəllimlər 56-dan belə deyək, neçəyə qədər yox. 56-dakı mövzu mərtəbə və sinif anlayışıdır. Mərtəbə və sinif anlayışının hamısını işləyəcəksiniz. Orada neçə dənə sualdır, hamısını işləyəcəksiniz. Mən gələcəkdə gələn mövzuda nə sual varsa hamısını. Yəni keçdiyimiz mövzunun tam şəkildə hamısını. Amma Mehmində səhifə 5-də 6 birinci sualına 20-ci keçdiyimiz mövzu 1-dən 20-ci suala əhatə edirdi deyə. Onunca birinci sualına 21-i yazdım. Məsələn, səhifə 6 natural ədədlərdirsə, Talıbovdan natural ədədlərin hamısını işləyəcəksiniz. Orada hamısını yoxlasın. Siz 80 dənə sual yoxdur. Çox olmağına baxma. 80 dənə sual yoxdur. Heç. Bir də səhifə 13-də yuvarlaqlaşdırma mövzusunu işləyəcəksiniz. Yəni, bunlar olacaq sizin tapşırıqlarınız. Test olacaq deyəndə Ülkər müəllimə nəyi nəzərdə tutursunuz? Zəhmət olmaq aydınlıq gətirin. Nəyin testi olacaq? Aha.
Şəhrəm əlbəttə, bu birinci dərsdir deyə, birinci dərsdə sizə tədris edəcəyimiz dərslər sadəcə 2 saat yox, 1 saat yarım müddətində belə deyək, yekunlaşdı. Amma 2 saat dərslərimiz normalda 2 saat müddətində davam edir. 2 saat müddətində necə davam edir? Sizin gələn dərsdə görəcəksiniz ki, 2 saat olsa nəyə görə? Gələn dərsdə sizin suallar izah olunacaq, sualların ardınca mövzu izah olunacaq. Ona görə də orada ücret 2 saat olacaq. Mövzu üzrə testlər, Ülkər Əliyeva, siz elə bunlar mövzu üzrə testlərdir. Bunları işləyib. Sınavlar bəlli olacaq, amma indi yoxdur. Sınavları bu mövzuları işləyəcəksiniz. 1-2 mövzu keçəndən sonra mən sizlərə artıq sınavlar göndərəcəm. Aydın oldu? Yəni sınavlar həmin dərs, məsələn bu gün mərtəbə sinifi keçmisənsə, mən eyni zamanda sənə sınav atıramsa, onun sizin üçün effekti olmur. Sınav bilirsiniz nəyəcək? Ya sizin təkrara köməkdir. Yəni sınavları siz bir müddət keçəndən sonra işləməlisiniz. Görüm o keçmiş mövzu yadınızda qalıb yoxsa yox. Yəni bunun ardınca mən sınava atsam, onsuz da siz həll edəcəksiniz də, təzə-təzədir. Amma sınav 1-2 dərsdən sonra göndərilir ki sizə. Siz görək yadınızda saxlamısınız yoxsa yox. Əlləzov yoxsa Hökmə müəllimə zəhmət olmasa qrupda müəllimlərdən köməklik alın. Şəkilləri çəkib atsınlar, siz də işləyin. Yenə deyirəm, dərsimizin müddəti 2 saat olur. Amma belə deyək, bugün ilk dərsinizdir deyə, ilk dərsinizdir deyə bugün sadəcə dərsin mövzunu izah oldu. Amma gələn dərs ücretsiz sualları verəcəksiniz. Sualların izahı Pilyusdakı yeni dərsin izahı 2 saat və 2 saatdan artıq vaxtlar olacaq. Səhvlər üzərində harada işləyəcəksiniz? Səhvlər üzərində də elə burada işləyəcəksiniz. Hamısı başa salınacaq sizə ilk dərsdən sonra. İlk dərs bu belədir. İkinci dərsdən artıq siz görəcəksiniz dərsin mahiyyəti necə təşkil olunur. Orada tam şəkildə görəcəksiniz. Sualları siz göndərəcəksiniz hər biriniz. Bir dənə yazacaqsınız WhatsApp qruplarına. WhatsApp qruplarından mən sizlərin suallarını burada hər birini izah edəcəm. Yaxşı müəllimlər, oldu. Hər birinizə uğurlar arzu edirəm. Növbəti dərs 6-cı bazar idi də səhv etmirəmsə, yoxsa 6 bazar idi səhv etmirəmsə, bazar günü saat 10-da yenidən burada görüşərik. Bir dənə qarşım sizdən izləyən videolar, video izləyən müəllimlər dərsə vaxtında olun burada. Yəni dərsin vaxtı tamamdırsa, tamamda burada olun ki, qaçırmayın dərsləri. Yəni yenə deyirəm, canlı dərslərin video dərslərdən fərqi ondan ibarətdir ki, gördüyünüz kimi məndən söhbət edə bilirsiniz. Yəni orada yazırsınız, mən sizi cavablandıram, bu bir. İkinci, sizdə məsuliyyət yaranır. Nə mənada ki, mən saat filan vaxtda filan yerdə dərsdə olmalıyam. Kurs kimi. Elə bir şey arasında kursa gedirsiniz. Filan vaxt, filan saatda mən dərsdə olmalıyam. Məcbur şəkildə dinləyirsiniz və öyrənirsiniz. İkinci, videolar yığılıb qalır. Siz baxmaya bilərsiniz, məsuliyyətsiz davrana bilərsiniz. Amma canlı dərsdə siz tapşırığı növbəti dərsdə çatdırmalısınız. Yenə də deyirəm mən də. Tapşırığı başa düşməyə bilərsiniz. Amma tapşırığı məsuliyyətsizlikdən işləyə bilməyən müəllimlər qrupdan xaric olunacaq. Yəni tapşırıq həll etməyən müəllimlər, yenə deyirəm, qrupdan xaric olacaq. Bizə belə deyək, kəmiyyət yox, keyfiyyət lazımdır. Yəni biz saya görə işləmirik. Bizim işimizin keyfiyyəti olmalıdır. Ona görə də yenə deyirəm, tapşırığı vaxtında yenə yetirirsiniz. Ola bilər ki, sizin tapşırığı biri var, tapşırığa laqeyd yaranışıb işləməyəsiniz. O aydındır. Onda siz qrupdan xaric olacaqsınız. Amma ola bilər ki, sizin bu tapşırığı eləyə bilməmisiniz. Mən sizə orada köməkliyi göstərəcəm və sizin suallarınızı izah edəcəm. Bəli, müəllimlər, bu videolar sizlərlə qəbula qədər, yəni sertifikasiya imtahanı son gününə qədər sizdə qalacaq və siz izləyəcəksiniz. İstədiyiniz vaxt açıb rahat şəkildə baxa biləcəksiniz. Yəni ondan narahat olmayın. Yaxşı, oldu müəllimlər. Hər birinizə uğurlar arzu edirəm. Növbəti dərs görüşərik. Canlı yayını bitirirəm müəllimlər. Müəllimlər, vəsaitlər sizə video atılıb. YouTube-da videomuz var. O keçilən vəsaitlər arasında. Həmin videonu atarım, siz oradan baxarsınız. İlləri
İllərində böyle bir dəyişiklik yoxdur məndə. Kitablar açığı illər necə? Sadəcə illər dəyişir. Bəzi kitablar var ki, yeni suallar artırılır. Amma digər suallar sadəcə kitablar sadəcə olduğu kimi illər dəyişir. Yəni köhnə var, köhnələrini işlədin. Təzə var, təzələrini alın. Fərq etmir. Oldu məndə. Canlı yəni bitirəm artıq. Hər birinizə bir daha uğurlar arzu edirəm.